Kızlar, ayollar və 18 yaşdan kiçikənə bölgən küzətuvçilər bu videonu ötkəz yuvarışını təhsil etəmiz. Mənimsə xəm ötkəz yuvardı. Ötkəz yuvarın, xəxə, siz xəm ötkəz yuvarın. Sizə bu məlumat tək işləyəməz, sizə kərək yəməz. Mənimsə 18 yaşdan kətdə erkəklər, qorbolalar qaldı deyən ümiddə mən. Şuna qəbir səqəl gəlib çüşkən, yəni 5 qəbir nəmə və o nəmə üçün qılınadı. Əlbəttə 5 qəbir bu cinsi əlaqədə öz-özünü qandırışdır. Cinsi əlaqədə öz-özünü qolu bilən qandırış, ya ki, başqa bir predmet, savun deyidim, başqa bir təhkəmi, yastıqmı, şun yoxşəkən nərsələr bilən, o öz-özünü qandırışdır. Yəni, təbii bölməkən cinsi əlaqə qılış, öz yüklüyünü çıxarış. Əlbəttə, bu yaxşı xalat iməz. İndi, bu nümə səbəbdən gəlib çıxadı. Əlbəttə, bu cinsi xoxuş küşlü bölgənədən, o nümə qıladı, qolu bilən, ya ki, başqa nərsə bilən, mənə şunu çıxazədə. İyi, bu keyincəlik özgə cüdəkətdə mammalarına olub gəliş, ixtimalı cüdəkətdə. İng bir asosiy mammasına etib ötəmən əzlər, bu birinci keçədə sizin cinsi olatınız qatıq durmay, yatıb qalışı mümkün. Hə, bu oddi bir mammasi idi. Kiltəri çıxadəgən zərər idi. Əzlər, əlbəttə bu haqqada sağollarınızı bolsa, yox ki, fikirlərinizi bolsa, komentərək əlbəttə qaldırın, kanalımızı abunə bolin, istəyirəmizi gücətib borsanız, xər günü faydalı və qızıqarlı manumatlar sizgə bir borladı.